Rusiyanın geniş miqyaslı işğalının 6-cı ayındayıq və bugün Ukrayna Silahlı Qüvvələrində ağır silahlar kifayət qədər deyil. Muğan TV xəbər verir ki, bu barədə Ukrayna Prezidenti Ofisinin müşaviri Aleksey Aristovich deyib. Nəzərə almaq lazımdır ki, Ukrayna ordusu ümumilikdə 2600 kilometrdən çox sərhədi qorumalıdır. Bununla yanaşı, müdafiə qüvvələrimiz 1300 kilometrlik cəbhə xəttindən mübarizə aparmalıdır. Buna baxmayaraq, tam və effektiv hücum üçün bizim kifayət qədər ağır silahımız yoxdur. Bu lokal savaş deyil. 1945-ci ildən bəri ən böyük qitə müharibəsidir, deyə o bildirib. Aristovich söyləyib ki, mövcud silahlarla bu qədər ciddi döyüşlərin öhdəsindən gəlmək mümkün deyil. O həmçinin qeyd edib ki, əgər Qərbi Avropanın hər bir ölkəsi Ukraynanı Polşa kimi qətiyyətlə dəstəkləsəydi, o zaman artıq Vladivostokda olardılar.